Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Ermənilər Ağdərə-Kəlbəcər yolunu bağlayıblar. Konkret AS xəbər verir ki, bu barədə məlumatı erməni jurnalist Qagik Arutyunyan öz Facebook səhifəsində yazıb. Erməni jurnalist yazıb ki, Ağdərədə yaşayan bir qrup erməni Ağdamdan Kəlbəcərə gedən avtomobil yolunu bağlayıblar. Dekabrın 12-sində səhər saatlarından bir qrup qeyri-hökumət təşkilatı nümayəndəsi, media təmsilçisi və ictimai fəal Rusiya sülh məramlılarının müvəqqəti nəzarətində olan Şuşaxan kəndi yolunu bağlayıb. Aksiya iştirakçıları Azərbaycanın faydalı qazıntı yataqları, xüsusilə qızıl və dəmirli mis yataqlarının qanunsuz istismarına etiraz etdiklərini söyləyərək, Xocalı və Xankəndi tərəfə keçmək istəyirlər. Lakin sülh məramlı kontingent onlara imkan verməyib. Sözü gedən aksiyanın 6-cı günü tamamlanmaqdadır və hazırda da davam edir. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.